Sual sözləri deyəndə mənə elə gəlir bu əslində çox sadə bir şeydir, amma ola bilsin tərcümədə çox hərfi tərcümə eləmişəm. İngiliscə buna question words deyirlər. Azərbaycanca ola bilsin sual sözləri Azərbaycanca. Mənə elə gəlir belə qalsa yaxşıdır. Sadəcə bilin ki, kim, kim nə, harda və yaxud yəni belə sözlər nəzərdə tutulur. Və elə istəyirəm tam dəqiqliklə bunların tərcüməsinə keçək. İlk öncə başladığımız who sual sözü olacaq. Sual sözünü daha işlətmək istəmirəm, sadəcə sual deyək. Who kim deməkdir, kim və yaxud kimi və bir çox yerdə işlənir. Qısaca olaraq sadəcə bilin ki, hələlik bu kim, yəni kim sual ilə uyğundur. When, nə vaxt, what, nə, why, nə üçün, where, harda, which, hansı. Və deyilişdə bir məqama toxunmaq istəyirdim. Fikir ver isə burada bütün sözlər W-dən başlayır və H hərfi ilə. Yəni demək olar ki, hamısının ilk iki hərfi eynidir. Üçüncü hərfdə fərqlənirlər. Amma who sözündən başqa, who sualından başqa qalan hamısında W oxunur, V kimi oxunur. When, what, why, where, which. Burada fikir verməli olduğumuz bir şey oldu ki, sadəcə səbəbini bilmirəm, who sözündə V hərfini tələffüz eləmirsiniz, sadəcə who. Elə bilin ki, W yoxdur, amma yazıda bunu yaddan çıxar. Burada verilən cümlələr maraqlı cümlələrdir, amma bu cümlələrin çoxu to be fəilinə istifadə edilir və o fəilə elə biz gəlmədiyimizə görə o haqda danışa bilməyəcəm, amma sadəcə qısa olaraq bu cümləyə baxsaq, who is that boy? Who is that boy? O oğlan kimdir? My brother Tom. Qardaşım Tom. Amma biz əsasən bu sual sözlərini to be fəilinə yox, başqa cür işləyəcəyik. Həmçinin to be kimdə işlənilir, amma ona sonrakı tutoriallarda izah edəcəm olan to be fəilini. İndi isə ən sadə sual sözündən başlayaq. What? Bildiyiniz kimi yəni nə deməkdir? Və mənə elə gəlir dildə işlənən ən yəni, dildə ən çox işlənən sual sözlərindən biridir, suallardan biridir. Ona görə də elə başlayan kimi cümlələrə keçək, çünki bizə yenə də deyirəm, lazım olmasa şey cümlə qurmaqdır, biz heç bir testə hazırlaşmırıq. Testə hazırlaşa bilərik, amma bu tutorialların məqsədi sadəcə ümumi ingilisini öyrətməkdir və ondan sonra artıq bütün testlərə rahatlıqla hazırlaşa bilərsiniz, yəni. Birinci line-də olan cümlələrdən başlayaq, burada 3 cümlə görürük və bir fail görürük. Bu fail yeni faildir. Bunu qırağa yazmanızı xarş edirəm. Think. Think. Oxunuşu barədə narahat olmayın. Sadəcə hərlik, yəni oxunuşa hərlik fikir verin. Amma qaydaları sonra deyəcəm. Think. Sadəlik üçün təsəvvür edin ki, burada what sual sözləri yoxdur. Biz what sual sözlərini çıxartsaq, bu üçünlə belə olacaq. Do you think? Do you think? Sən fikirləşirsən. Does he think? Does he think? O fikirləşir. Fikirləşir, yəni intonasiyanızı qorun, çünki sual olacaq axırda. Do they think? Do they think? Onlar fikirləşirlər. Və bunu biləndən sonra çox rahatdır. Azərbaycanca biz desək, məsələn, onlar nə fikirləşirlər və yaxud sən nə fikirləşirsən? İlk öncə əvvəzi gəlir, sonra nə, sonra fail gəlir. Amma ingilisində birinci yenə də fərqli olaraq nə gələcək. Bunu belə başa düşün, sadəcə bunu. Yəni, Azərbaycan dilinə analogiya qursaq çətin olur. Sadəcə olaraq belə başa düşün ki, yəni, ingilisinin qrammatikasında bu belə qanundur. Ona görə də nə sözünü bu sualların, yəni bu cümlələrin başında qoyuruq. What do you think? What do you think? Nə sən fikirləşirsən? Və yaxud sən nə fikirləşirsən? What does he think? O nə fikirləşir? What? Bilgisim nə? Does he think? O nə fikirləşir? What do they think? Onlar nə fikirləşirlər? İkinci line-də olan cümlələrə baxsaq, burada iki cümlə var. Və bu fail 100% bizə tanışdır. Tanış faildir. Take. Götürmək.
İndi isə keçmiş zamanda bir sual verək və what-u istifadə eləyək. Did fikir verirsə buradadır. Başlasaq, what did you take? What did you take? Sən nə götürdün? What did she take? What did she take? Ona götürdü. Yenə də buradan what-ları silsək, belə olacaq. Did you take? Sən götürdün. Did she take? O götürdü. Sadəcə what sual sözünə əlavə edəndən sonra artıq bunlar rahat düzəlir. İndi isə gələcək zamanda sual verək. What will he do? What will he do? What will he do? O nə edəcək? Üzr istəyirəm, sən nə eləyəcəksən və yaxud siz nə eləyəcəksiniz? What will he do? O nə eləyəcək? Fikir verirsə burada yenə də köməkçi feil will-dir və what həmişə başlı da gəlməlidir. Ondan sonra will you do? Daha bir maraqlı məqam mənə gəl bu feili birinci dəfə görürük. Do. Ola bilsin, birinci dəfə görmürük. Amma əgər birinci dəfə görürüksə, sadəcə bunu da yadda saxlayın. Ən sadə sözdür. Etmək deməkdir. Nəsə eləmək. Do. Dördüncü layında olan cümlələrə keçsək. What does she like? What does she like? Like bilirik, xoşlamaq. What does she like? Ona xoşlayır. What do they like for breakfast? What do they like for breakfast? Bizə lazım olsa budur. Onlar nə xoşlayırlar? Arda isə səhər yeməyi üçün nə xoşlayırlar? Səhər yeməyinə nə xoşlayırlar? For bunu bilməyimiz vacibdir. Sadəcə bilin ki, bu üçün mənasında gedir. What do they like for breakfast? Breakfast səhər yeməyidir. Yəni, yadda saxlaya bilərsiniz, bilməyərsiniz, yəni fərqi yoxdur. Yəni, onsuz da bunlar keçəcək sonradan. What do they like for breakfast? Onlar səhər yeməyinə xoşlayırlar. What does he do at weekends? What does he do at weekends? Bu cümlə ola bilsin biraz qəliz oldu, amma bunu zahir eləmək üçün ilk öncə bu hissəni yaddan çıxaraq ki, rahat olsun. What does he do? Sual da buradan qoyaq hələlik. Burada do feili həm köməkçi feil kimi işlənib, həm də əsl feil kimi işlənib, yəni normal mənada işlənib. Do bilirsiniz ki, köməkçi feil olanda do, does, did formalarında olur. Və burada birinci does bu köməkçi feildir. What does? Çünki what-dan sonra gəlir. Yəni, what-dan sonra birinci gəlirsə 100% köməkçi feil olacaq. Və ona görə də köməkçi feil burada yazıram. Köməkçi. What does he do? Do artıq burada normal variantda işlənən yəni feildir və etmək mənasında. What does he do? O nə edir? What does he do at weekends? Weekend həftə sonu at bu da də şəkilçidir. Da. Bunu bilməsəz də olar, çünki yenə deyirəm, bunu keçəcəyik sonra. What does he do at weekends? O həftə sonları nə ilə məşğul olur? 6-cı layındakı cümləyə baxsaq, burada mənə gəl tell feilini görmüşük. Və bu maraqlı cümlə, çünki keçdiyimiz çox şeyləri bir-birinə bağlayır. Yenə deyirəm, sadələşdirmək üçün what sözünü çıxaraq buradan. Did you tell me? Did you tell me? Sən mənə dedinmi? Və yaxud sən mənə dedin, amma bilmir nəyi. Nəyi bilmək istəyirsə, yoxsa nəyi sözünü feil cümləyə qoymaq istəyirsə, what əlavə edirik. What did you tell me? What did you tell me? Sən mənə nə dedin? Fikir verirsə, burada keçdiyimiz me obyekt əvəzi edir və ismin yönlüyü halında işlənib. Yəni, sənə, ona, bizə, yəni bu vəziyyətdə işlənib. What did you do to him, to me? İkisi də olar. What did you do to him, to me? Bunlar ikisi də obyekt əvəzilərdir, bunu rahat bilirik. What did you do to him? Sən və yaxud siz mənə və yaxud ona. Bu onadır, bu mənə. Nə eləmişsiniz? Sən mənə olsa bu me gedir, sən ona olsa him. Burada yenə də bilməli olduğumuz vacib bir məqam odur ki, ki versə did do. Bu əslində eyni feildir, amma ki formada işlənib. Did hissəciyi keçmiş zamanda köməkçi feil kimi işlənib, amma do normal feil kimi işlənib. What did you do? Bu saytda daha çoxlu cümlələr var. Siz bunlara girin, daxil olun, baxın. Əgər bu what sual sözü barədə hər hansı bir suallarınız varsa mütləq yazın, çünki yəni vacib şeylərdən biridir.